Bu cəmiyyətin böyük problemlərindəndir ki, bu onun yerinə göz dikir, o onun yerinə göz dikir. Bu cəmiyyətin problemlərindəndir. Cəmiyyətin ən böyük ikinci problemlərindən biri də budur ki, hamı məsləhət verməyə xoşlayır. Dünyada ən asan işlərdə biri məsləhət verməyir. Gəldi maşallah. Amma bu belə eləməsiniz, yaxşı olardı. Bunu belə eləməsiniz, yaxşı olardı. Böyle qapıdan məsləhət verir. Daha xəbər yoxdur ki, bunu belə eləyəcə nə qədər ziyyəcək. Onu görmür ki, bir daha bunu görür. Ən asan iş məsləhət verməkdir, ən çətin iş məsuliyyət yaşamaqdır. Məsuliyyətlə yaşasan, boynuna düşən çıraqasın. O qədər çətin bir şeydir ki. Bəli, anlayır insan və iman gətirir. Qəlblə əqlin sintezindən iman yaranır. Amma buna bir dənə əlavə edirəm. Axı, bəzi insanlar anlayıb iman gətirmir, heç inanmır. Cəhədu bihə və istəyikənət hə ənfusuhum. 100% bildilər, baxdı. Amma iman gətirmədir. İnanmadılar. Deyir, belə bilirəm, amma qəlbi təsdiqlənir. Fikir özü belə şəkk edən insanlar var, həyatda doğrudan belə insanlar var. 100% bilir, ha, belə adamı inanmaq istəmir. Qapını bağlayıb çıxır, bilir qapını bağlayıb çıxır. Bir də düşür şəkli, bağladır, olsun, yanındaşından sonra. Qapını bağladır, olsun, deyir, hə, sağdakından, qapını bağladır, gəl, yenə də bax. 100% bilir, ha, bağlayıb, ama inana bilmir də. Bu üzvələr bir xəstəlikdir hətta. Hələ şək şübhə. Bəzi insanlar var, anlayır, amma iman gətirmək istəmir, inanmaq istəmir. Bu da üçüncü əlavə olmalıdır, üçüncü əlavə. O nədir? Anlayandan sonra inanmaq istəyirsənsə anladığı var, vicdan sənin əlindən tutur. Vicdan bir ayıb deyə, bir şey ki, 100% bilirsən, ha, niyə iman gətirmək istəmirsən? Deməli, iman üçlüyün sintezidir. Zəhin, qəlb və vicdan. Bəsirətlə, başa düşməlisiniz. Allah alırsa. Ondan sonra qəlbin təsdiqi və vicdanın sözü. Vicdan deyir ki, anladığına inan. Vicdan qəlblə əqli barışdırır. Vicdan girir ortaya, deyir, bunu anlamasan, inanmalısan, başqa yolu yoxdur. İnsanın vicdanı öləndən sonra anladığına da iman götürmək istəyir. Bu, böyük bir tərifdir. Allah bu Qurana nə deyir? Deyir, bəşər. Birdən iman gətirmərsiniz, mənə elə bilərsiniz, mənə qalaqçılığım var, mən qalaq deyəm, özü bilər. İntəqfuru, hamınız küfr edin. İnnəllaha həniyyə mənəlid, mənə üzrə ehtiyacım var. Özü bilərsiniz. Siz elə bilirsiniz, iman gətirmərsiniz, mən məqsədə çatmayacağım. Mən özüm məqsədə, siz mənə çatmaq istəyirsiniz. Çatmaq istəyirsiniz, buyurun. İstəmirsiniz, yenə buyurun. İntəqfuru, küfr eləsə bütün aləm mənə rahat deyiləm Allah deyir. Sənə lazımdır bu iman, mənə lazımdır bu iman. Çünki bu iman iki aləmin xoşbəxtliyinin təminatçısıdır. Amma elə ki, iman yarandı. Bu kifayət edir. Allah deyir, bu kifayət edir. Qurqulu iman, neyirəm bu iman? Qəlbində iman qalsa, ortada əməllər olmasa iman sürəyəcək. Baba sözü işitdiniz mənə. Saxlamasam imanı qəlbində, ortada bir əməl də yoxdur. İşitdiniz kəlməni, qəlbin təmiz olsun. Yəni, ortada bir şey yoxdur. Bu iman sürəyəcək. Bu imanı sözləyəcək. Ona görə Allah-u Teala belə edir. Anladın, inan, iman yaransın. Elə ki, iman yarandı, İman var, sonu yoxdur, pisdir. Əməl var, anlamır, bəsirətçidir, yenə pisdir. İman biz əmələ dəvət eləməlidir. Sözələ bilir, iman sırf əməldir. Ayədir, İnnəl-ləzina aməlu və əmilus salihət. Mənim bəzi əməllərim var. İman gətirdilər və salih əməlləri icra etdilər. Ayrıq salih əməli. Yəni, imanın yanında gedir salih əməli. Ona Quranda gedib bələyir, harada iman kəlməsi açılıb, orada əməldən söhbət gedir. Əməl funksiyası budur, qoymur iman çözdür. Bir, ikinci funksiyası imanı möhkəmləndirir. İki, üçüncü funksiyası imanı kamilləşdirir və üç. Deyə bildim, bu əməlin funksiyası. Biz yaxşı əməllərdən məhrum olduqca iman qalıb içimizdə çürüyəcək. Ortada bir şey yox. Çox maraqlı bir ayə oxumuşam.
neçə gün düşünürük. Keçən cümədən bu günə qədər. Hələ cümədən çıxır bu aya, nəsib oldu, qabaqda çıxdı və mövzu ilə bağlı ayədir. Üstə düşünərsiniz. Allah Quranda buyurur. Buyur, لَا يَنْفَعُ نَفْسًا اِيمَانُنَا لَمْ تَكُنْ آمَنَتْ مِنْ قَبِلْ اَوْ كَسَبَ فِي اِيمَانِهَا خَيْرًا Nə demədir? Deyir, ölüm ayağında iman getirməyə mənası yoxdur. Bu məsələ hərimizdə. Can üstündə düşür insan, gedir. Baxın, can üstündə insan sanki neytral zonunda. Keçir sana böyle canlamışsın ki, neytral zonunda. Ona nə bu tərəfində, nə o tərəfində. Can üstündə insan nə dünyadakı kimi dünyadadır, nə ahirətdəki kimi ahirətdir, ortası yerdədir. Gedir oyaq. O ki, dünyada neytral zonaya çatdır, orada iman mənə lazımdır. Ölürsən, bilmirəm. Amma biraz bu tərəfdə, sərhəddən bir damcı bu tərəfdə, bir dəyə qalmış sərhədə çatana qədər, bir dənə deyir, əşhədu əllaha ilaha illallah mənə üçün qəbul edir. Hətta heç edəməsin, ölüm məni orada gəlib sən canı bağlısaydı, mən qəbul edərim. Amma can üstə düşəndən sonra, o zaman ya, onda iman mənası yoxdur. Geçişdim. La yənfəl. Bunun mənası yoxdur. Davamda nə buyurur? Davamda çox gözəl kəlmə buyurur. O kəsəbət fi imanı və xeyran. Bəzi insanlar da iman gətirir dünyada. O zonaya çatmamış, neytral zonaya çatmamış. Amma deyil, kəsəbət fi imanı və xeyran. İmanından bir xeyir kəsb edərik. İman gətirir, əməli yoxdur. Deyir, bu imanın da faydası yoxdur. Allah təhdid edir o, böylece qorxudur bizi. Şiddətli bir təhdiddir, Allah. Titrədir insan. Nə deyir Allah? Deyir, bir insan heç Allah'ı qəbul edəmək bir o. Onun yanında kimi qoydu? İman əhli. O iman əhli ki, o Allah'ı qəbul edir, orada bir əməli yoxdur. Deyir, iş sözlə yanaşırsa, nə fərq oldu? O deyir, Allah yoxdur, sən deyirsən, var orada bir şey yoxdur, nə fərq olur? O namaza bir cür səhlənkardır, sən başqa bir səhlənkarsan, nə fərq olur? Nə deyişdir? Elə bir nəfər deyim, mən səndən açıqım gəlir, bir nəfər deyim, mənim səndən çox xoşum gəlir. O acını gələni bilir, bu xoşu gələni alma. O çətinliyə üçün deyim, o yana köməkdir. O çətinliyə üçün yanında dayanır. Onun bir köməyə ehtiyacı var, yoxdur. Nə fərq oldu bundan o? Heç. Allah deyir, o iman ki, o imanla xeyir kəsb eləmirsən, o imanın mənası yoxdur ya, biləsən. O imandan bir yana deyəcəkdirsən. Fərq, müəyyən cüzi fərqlər olacağı öz yerində. İndi əbədi cəhənnəmdə də o mövzularla qarışmıram bugün. Amma nə fayda, nə xeyir. Sən nə qazandın? Bax, elə bir nəfər iş qurmaq istəyir, misala deyim, aydınlaşsın. Deyir, məni bazarda yer axtaran yerdə yoxdur. Qalıb işsiz. Bu birinci adam. İkinci adam, o da işləmək istəyir. Buna bazarda yer verirlər. Bu da gəlib oturub boş yerdə, heç nə yoxdur satmaq. Dünyanın boş yerdə. Satmaq sözü mal olmalı, əmlak olmalı. Bunun bazarda yeri var, o bazarda yeri yoxdur. Ortada nə var ki, ikisi də heç nə qazanır. Düzdür, onun bazarda bir yeri var, ayrı. Mal yox, əmlak yox, bir şey qazanmır ki. Bu da qazanmır, bazarda yeri olmayan da qazanmır. Küfr əhli də qazanmır, imanı olan da bir şey qazanmır. Nə oldu məsələn? Nə fərq edir? Allah deyil, iman. İman vuzunu mükəmməlsin. Əks təqdirdə nə faydası? Nə xeyri oldu? Ona görə tarixə baxsaq, bəzi insanlar iman gətirmişdi. Bilirdi, ədəli salam haqdır. Bilirdi, Peyğəmbər haqdır. İnanın mənim sözlərinə. Bilirdi, 100 var Peyğəmbər haqdır. Amma iman gətirəmir. Amma ortada əməl yoxdur, onu təsdiqləmir. Amma ortada bir şey yoxdur. Misal çəkim sözə düzdür. Çıxsa səhv düzdür ki. İxlas yoxdur əvvəldən sənin sualında. Allah ixlas yoxdur əvvəldən sənin səndən. Gəlib bunlar asanı gömdə, əsəb eləsə səni tutub geçsin. O müəllim lövfədə bir dənə ağ lövfə idi. Ağ lövfə, ağ abba. Bir dənə qara nöqtə çəkdi. Tələblər, nə görürsünüz burada? Bir dənə düm ağ lövfədir qara nöqtə. O da ağlıyor, üstünüz bir dakika onu kurtarıyorsun. Ah, bağdı bir tane, bağdı bir tane, hiç sert de öyle oldu, bir tane bayrağı dedi, kurtardı gitti. O yeri oturma bir dünyada, ay Allah, bu sözler beşer söz değil, bu gıyrağı danışır. Bu adi insanın sözü değil, bilim de adi insan sözü değil.
Amma ortada əməl yoxdur. İnanır və adı insanın sözüdür, deyil. Amma Peyğəmbərə iman gətirmir. İman, inanır Peyğəmbər, Peyğəmbərdir, Allah sözünü deyil. Amma ortada onu təsdiqləsin, belə əməl olsun. Əbu Ləhəb bunu görür, amma Peyğəmbər durdu, söz deyirdi. Gedirdi məsələn insanları haqqa dəvət edir. Əbu Ləhəb də arxadan deyirdi, inanmıyor, yalancıdır, inanmıyor. Özü inanır, bir inanmıyor. Daş atırdı Peyğəmbərə, daş atırdı arxadan Peyğəmbərə. Axır nə oldu? Dilə Əbu Ləhəb elə vəzifə düşdü ki, Bədir müharibəsindən sonra 7 gün keçdi, ürəyi partladı, öldü. Öləndən sonra dilə sağlığında da bir xəstəliyə düşmüşdü, yağın düşmək istəmirlər ki, keçici xəstəliyidir. İndi qalıblar, ölüb qalıb yerdə, bastırmaq istəyirlər, qalıblar bizi yaxınlaşdı. 2 gündür qalıb yerdə, baxılar iyilənir. Qohumlar, yaxınlar, axır bir tər yığışlar, güc nəvələ ilə apardatlar, yəni çıxırlar, qaçlar bir tərəfə. İndi bastırmaq lazımdır, iyi bir ibadət. Hamısı keçdi kənardan, qohum, əqrəba, dost, yerdən daş götürür, atır üstündəki daşla dostun üstündə. Yəni biri oradan atdı, biri buradan atdı, biri orada daşla doldursun. Bilmirdim Peyğəmbərə daş atan, daha da daş qoşacaq. Ağır da qayıtdı başına. O biri gəldi, dedi, sürünü sel apardı. Qızına gəldi ki, eyləndi, qoyun o minəyini sürəmiz. Sel apardı hamısını. Qızına deyir, qız da ağırlı qız idi. Dedi, ata, bilirsən hansı sevdi, sevdi, dedi, o ki, südə su qatırdı, satırdı bazarda ya. O su yığışdı, sev oldu, sünü damardı. O sev gəlməyəcəkdi. Gəlsə də sünü damarmayacaqdi. O südəki su qatıb satırdı, alaladı ilə. Təmizdi, heç nə qatışmıyordu. O, bu sudur, sev oldu. Peyğəmbərə atılan daş ağrınız başına düşdü. İndi bu vaxtda daş qaldı. Ağrınız başına düşdü. Haqqa daş qalmasın Allah. Qayıda uçak bu atının başına. Başqa yolu yoxdur ki. Əmras bilmirdi əmrə sınamaqdır. Bilir haqdır. Amma vuruşur ona, fikir edirsiniz. İnanır haqdır, vuruşur. Hərqə bax ona. İnanandan sonra da əməl etmək hər kişinin işi deyil. Asan bir şey deyil ki. Əmrasın son cümləsi nə idi, dürsünüz. Can üstündə nə oldu, nədir getdi, dünyasını değişdi. Son cümləsi, Əmrası, bax, bu idi, dedi, vay olsun mənə, öz dinimi, ahirətimi, Muaviyyənin dünyasına sattım. Dedi, o dünyasını işte. Biz bilirlər ki, şimdi, Muaviyyə de bilirlər ki, şimdi. Sıffeyn muharibəsində, siz təsəvvür edin, Ədəl İslam deyil, vuruşan var məndən yoksa yok. Əmras gəlir, Muaviyyə məsləhət verdi, Muaviyyə çıx vuruş, içindən, dil əliyinə, onunla vuruşun, onunla vuruşa bilərəm. Deyir, ana, rahat olmayı, iki şeydən biri olacaqdır. Ya öldürəcəksən Ələ Əl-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 
yəni görkümü öldürdü, əli içmiş şəxsindir. Bədməxtdir bunlar. Yəni, məni əli içmiş şəxsiyyət, bunu ya fərq edin də, əli içmiş şəxsiyyət məni öldürdü, amma əli ilə vursun. O, bu dərddir. Muafiyyə də bilir axı işlədir, sən alıq edişində məşğul bir dilə planı nədir, mən ölüm ki, sən gedməm, ona görüm ki, sən. Mən onun qabağını çıxarmam, mümkün deyil ki. İnsan anladı və inandı, inanandan sonra da əməl lazımdır. Əməllər olmazsa, əməllər olmazsa, imanımız çürüyəcək. Yaxşı əməllərə ehtiyacı var bu imanın. İmanın qidası əməllərdir. O qida ilə qidalandırma ki, gedirsən, üstəcəksən, dindən uzaqlaşırsan, başqa yolu yoxdur. Yəni, bu qətid ilmisi başqa yolu yoxdur. Amma get-gedə möhkəmləndikcə iman, insanın əməlləri də sevməyə başlayır. Əməllərdən də xoş gəlir. Əməllərə qarşı gəlməndə məhəbbət yaranır. Namazı sevə-sevə öldür. Əziz Peyğəmbərimizin bir dənə cümləsi var, nə qəşəyin cümləli Peyğəmbərimiz buyur. Deyir, qurrəti ayni əs-səbah. Namaz gözümün nurudur, amma biraz tərcümə düzəyim. Namaz mənim gözümün yaşıdır. Qurrə ərəb dilində gözdən düşən damlaya deyirlər, amma izahdan bağız. Qurrə ərəb dilində gözdən düşən yaşa deyirlər, hansı yaş? Gözdən iki cür yaş düşür. Bir.
Adam yaxanını itirir. Faciəli şəkildə başlayır ağlamağa. Gözdən damla düşür. Bu bir üzüm yaşdır. Bir də var, neçə ildir bir nəfəri görmüşsən, 20 ildir. Birdən öyrək görürsən onu. Görəndə başlayır ağlamağa. O hansı göz yaşadı? O sevinci göz yaşadı. O birinci nəfərdir. Sevincindən anlayırsan. Adam bilir, adamı 20 ildir görmüyor. Bir nəfər var dostlarımızdan biri. Üst örtülü deyəcəm, çox deyə bilmərəm. İçkin düşmüşdü. Və tapıldı, gəldi. Anası da zaten bilmir ki, bu ölüb yoxsa sağdı. Hələ bir söz deyirdi, o yüzü mənə danışır ki, sən. Yaxşı da insandır, mən xətini çox istəyirəm. Deyir, bir müddətdən sonra ki, qayıtdım. Gəldim, çatdım məkana. Tapılmışam, gəlmişam. Anamı, atamı gətirdilər ki, gəl, gör, oğlum da yoxsa yoxda, yəni. Bir nisələrdə başqaları da bu cür olmuşdu. O qədər deyir, o qəlbliyi mənim dəyişdirmişdi, simamı, rəngi ruhum dəyişmişdi. Vəziyyətim başqa cür idi. Deyir, anamla, atam deyir, gəldi, dayandı, baxdı belə qıraqdan mənə. Dedilər ki, kimdir tanıysam, yox, yox, tanımıram. Bilmirəm ki. Adamın bir günə yoxsa bir an dərd bir günə insan inir. Qara saçına qapaq eylər. Bir günə, iki günə adam stres dinir, deyişir, bütün sıymasın. Bir tanımadım. Bu da inanmadığım adam olsa danışmaz ama inandığım 100% adam. Deyir, o tanımadım dediği çevrələrdə mən bir kəlmə dedim, ana. Ana deyəndə səs beşikdi. Səsindən bildi ki, babası. Çevrildi, gəldi, ucaqladı məni, o qədər ağladı, indi qovuşmuşu da birbirimizə. Ağladı, ağladı, qəşkilə bir yaxın yerə. Deyir, hamı kim kimsə bir ağladı, hamı ağlayırsın. O hansı göz yaşadı? O sevinç göz yaşadı, bak ona deyirlər, ərəblər, qorrə. Neçə ildən sonra tapırsan, bitirdin mi? Peyğəmbər deyir, namaz mənim gözümün qorrəsidir. Sanki sübhdən sonra o qədər çox sevirəm bu namazı, o qədər keç gəlir, elə bir 20 ildir gözləyirəm bu namazı. Elə ki gəlir, çatır, Bilala deyirəm, ya Bilal, əliyyəna, qalq ayağa bir dənə azam verir rahatlaşıyorum, namazın vaxtı gəldi, çatdı, namazı elə ucaqlayıram mən. Bu Peyğəmbərimizin namazıdır. Gözündən ona görə nə tökülür, yaxşı tökülür. Ona deyilər, namaz mənim gözümün yaşını. Həyatımızı bir kitlə belə namaz olaydıq. Vaxtı çıxanı sevinirdik. Ayınla vaxtı çatıra, nə gözlə belə ağır nəsib oldu. Qalxmışam ayınla namaz qılığa. Bu nə ərəblər deyir qurşlar? Neçə cür göz yaşı var ərəblər deyirlər. İmam Hüseyin də bir cümləsi ilə yekunlaşdı o büyük xutbəni. İmam Hüseyin deyir, mənə qatil ol, əbarat. Mən elə bir şəhidəm ki, mənə göz yaşı dökərsiniz. Amma biraz açın bu sözü. Əbərat hər göz yaşına demirlər. Bir də görürsən, adam sıxılır, bir nəfərə ağlamaq istəyir. Gözün içi yaşına dolur. Buna ərəblər deyir əbərat. O qədər dolur, dolur, süzülür üzvə. Buna ərəblər deyir əbərat. Hüseyin ə.səlam deyir, mənə elə ağlayacaqlar, yaşlar gözlərlə dolub qalbınızı töküləcək üzrə. Buna nə deyirlər? Əbərat. Mən deyir, elə şəhid olmam, mən elə belə şəhid deyim. Gözünüzün yaşı düşəcək üzrünüzə yanağınıza süzüləcək. Mən elə bir şəhsiyyədim. Bəli, Hüseyinə ağlayan göz. Hüseyinə ağlayan göz. Bir göz ki, şəhid üçün ağlayır. O gözün sahibinin qəlbində şəhadətə qarşı şövq yaranır. Şəhadətə qarşı şövq yaransa, o millət ölümdən qorxmaz. Ölümdən qorxmayan millət zillət görməz. Hüseyin ağlamağın sonudur. Şəhidə ağlayan göz şəhadətə qarşı ona şövq yaranır. Şəhadətə qarşı şövq yaransa, ölümdən qorxmaz. Xoş olsun o millətin halına, ölümdən qorxur. Hüseyin ə.səlam bu neyir? Ölüm, millət Hüseyinə də borcudur. Ümmət Hüseyinə də borcudur. Cəmiyyət İmam Hüseyinə borcudur. Hər göz yaşı bu neyə bilmir ha? Şəhid üçün ağlayan yaşda, tökülən yaşda bu qudretə malikdir. Ölümüzə deyilər Hüseyin üçün
salsam duyurum. Gözümüzdən yaş dökülsün. Bu yaşın sonluğu xeyirdən başqa bir şey deyil ki. Bugün nə qədər bunu deyərsən? Gələn cümlə başqa cür danışacağım. Bunu məndən tərəfli olun. Anladım, inandım. Vicdanım təsdiqlədi, oldu iman. İman əməlsiz çürüyər, gələk əməl də olsun. Əməl imanla və anlamaqla bircə olarsa, bu anlamaq, bu inan və bu əməl insanı həm dünyada xoşbəxt edər, həm ahirətdə xoşbəxt edər. Bu insanın həm dünyası abaddır, həm ahirətdə abaddır. Bu insan rahatdır və aramdır, bu insan dünyadan ləzzət alır və ahirətdən, cənnətdən ləzzət alır. Bunsız mümkün. İnşallah, amma bu prosesi gələn cümlərsə danışmalıyam ki, qardaş, hamımızın dərdi. Vallahi inanıram eləyə bilmirəm. Bilirəm namaz, sütun namazı fəzilləyəm. Qalxa bilmirəm, niyə ödəyirsən mənə? Bacara bilmirəm özümdən, nə istəyirsən sən məndən? Bir günahı 30 gün eləmirəm, 35-ci gün yenə eləmirəm, nə istəyirsən məndən? Hələ bunu deyim, mənə bu cümləyə bilmirəm. Gələn cümlə, amma başa sözləyəm, inşallah cavab verəm. Nə istəyirəm? Sizdən özümdən. İnşallah. Əlhamdülillah.